Bakı Şəhəri Təhsil İdarəsi və Asan Radio təqdim edir. Mənim Məktəbim layihəsi. Bakının Zirə qəsəbəsindəki 120 nömrəli tam orta məktəb. Bura vətən şəhidlərinin ruhuna xatir olaraq xarı bülbül yetişdirən məktəbdir. Məktəb 20 yanvar şəhidi Nüsrət Yaqubovun adını daşıyır. 120 nömrəli məktəbin məzunu olan Nüsrət Azərbaycanın istiqlal mübarizəsində Zirə qəsəbəsinin verdiyi ilk şəhiddir. Əsası 1924-cü ildə qoyulan məktəb kənd cəmaatının əməyi ilə inşa olunub. Bir neçə siniflə fəaliyyətə başlayan məktəbdə şagirdlərin sayının artması ilə 1960-cı ildə yeni binası tikilib. 2012-ci ildə Heydər Əliyev fondu tərəfindən əsaslı təmir olunub. Respublika və beynəlxalq əhəmiyyətli olimpiadalar, idman yarışları, müsabiqələrdə məktəb şagirdlərinin uğurlu imzaları var. Ali məktəblərə qəbul imtahanlarında 600-dən yuxarı bal toplayan məzunları hər il bu sihanı yeniləyir. 120 nömrəli məktəbin şagirdləri son günlər daha bir uğura imza atıb. Məktəbdə fəaliyyət göstərən peşə təmayüllü siniflər vətən müharibəsi şəhidlərinin ruhuna ithaf olaraq xarı bülbül yetişdiriblər. Qarabağın incisi, adı qırmızı kitaba düşmüş bu bitkini Bakı iqlimində yetişdirən şagirdlər vətən şəhidlərinin xatirəsini əbədiləşdirərək həm də doğma məktəblərinin adını ucaldıblar. Bir zamanlar vətən bağı, al-əlvandı, yox içində xarı bülbül deyərək, həsrət simvoluna çevrilən xarı bülbül bugün azad Şuşa torpağı ilə bərabər, həm də 120 nömrəli məktəbin vətənpərvər şagirdlərinin əlinin zəhməti ilə zirədə də çiçək açır. Yəqin bu məktəbi çoxlar tanıdı. Mənim məktəbimdə dedi, sizin məktəbdə təqdim edəcəyik. Asanı dinləyin, asan öyrənin. Bakı Şəhəri Təhsil İdarəsi və Asan Radio təqdim etdi. Mənim Məktəbim layihəsi.